Fransa, AUKUS paktının ortaya çıkmasından sonra diplomatik knockdown vəziyyətindədir. Bu ölkə Sakit Okeanla yanaşı, üstəlik Afrika ve Avropada da nüfuz itirməkdədir. Görünən odur ki, geosiyasi vəziyyət heç də Paris'in xeyrinə işləmir. Global güç mərkəzlərinin yeni strategiyalarında bu ölkənin yeri çox az görünür. Bəs Fransanı oyundan çıxaran kimlərdir? Səbəb nədir? Sualların cevabı sujetdə. Fransa Prezidenti Emmanuel Macron hakimiyyətə gələrkən Fransanı alyansda dominant dövlət etmək və beynəlxalq məsələlərdə önəmli mövqe sərgiləməyi hədəfləyirdi. Amma indi ortada dalana dirənmiş Fransa tablosu var. Hadisələrin gedişinə nəzər salsaq, məsələnin məhz Türkiyə ilə başladığını görərik. Belə ki, Macronun Türkiyənin Suriyada həyata keçirdiyi Barış Pınarı əməliyyatını hədəf alaraq NATO beyin ölümünü gerçəkləşdirib deməsi, Birləşmiş Ştatlar və İngiltərə kimi ölkələrin Fransa barədə yenidən düşünməyə vadar etdi. Almanya kansleri Merkel'in Fransa öz mövqeyindən çıxış edir açıqlaması isə rəsmi Paris'in nüfuz itirdiyinə işarə oldu. Bunu əsas gətirən analitiklər Ağ Evin Macronun rəhbərliyi altında olan Fransanın beynəlxalq arenada təsirini azaltmaq istədiyini deyirlər. Daha dəqiq desək, Birləşmiş Ştatlar və Böyük Britaniya, Asiya, Yaxın Şərq və Şimali Afrika bölgələrindəki məsələlərdə Fransanı görmək istəmirlər. Məsələn, əvvəllər Fransa ilə əməkdaşlığa üstünlük verən Birləşmiş Ştatların Boeing şirkəti indi Almanya ilə irimiqyaslı hərbi sənaye layihələrinə dair müqavilə imzalayıb. Almanya'nın Fransa'nın köhnə Orionları əvəzinə Birləşmiş Ştatların Poseidonuna üstünlük verməsi isə Parislə Berlinin birgə layihəsinin başa çatması deməkdir. Britaniya ilə Fransa arasında gərginlik isə Brexit'dən sonra da azalmadı. Xüsusilə İngiltərənin ittifaqdan çıxmasından sonra başlayan balıqçılıq, miqrant böhranı və AUKUS kimi bəzi razılaşmaların ləğvi iki ölkəni soyuq müharibə vəziyyətinə gətirib. Fransanın uğursuz siyasətlərinə nümunə kimi İraqı misal gətirmək olar. Macron İranpərəst keçmiş baş nazir Əl-Malikini dəstəkləməkdə davam etdi. Baxmayaraq ki, hətta İraqdakı Şiə əhalisi Xameynis hegemonluğunu dəstəkləməkdən imtina edirdi. Macron yerli əhalinin Fransanın siyasi sferada hakim mövqe sərgiləmək cəhdini getdikcə rədd edən və ingilis dilinin təhsil müəssisələrində daha ön sırada olduğu Mərakeşdə də nüfuz sahibi deyil. Eləcə də 2012-ci ildən bəri Barxan antiterror əməliyyatını həyata keçirərkən sahildə də uğurlu ola bilmədi. Səbəb, əməliyyat taktikasına dar düşüncə ilə yanaşılması və ideoloji ekstremizmə, iqtisadi vəziyyətə, korrupsiyaya, yerli hüquq mühafizə orqanlarının və digər qurumların zəifliyinə məhəl qoyulmaması göstərilir. Hətta maliyyə baxımından xaricdən həddindən artıq asılı olduğu üçün Avropada belə. Fransa bu səbəbdən daxili təhdidlərlə mübarizə aparmaq və iqtisadi ehtiyaclarını effektiv şəkildə ödəmək qabiliyyətini təmin edə bilmir. Fransanın xarici siyasətindəki uğursuzluqlardan biri də məhz Livandır. Bu il Livana iki dəfə səfər edən Fransa lideri ölkədə etiraz nümayişləri ilə qarşılandı. Fransa Liviyada da nüfuz itirdi. Elize Sarayının rəhbəri bu ölkədəki iqtisadi geosiyasi maraqlarını qorumaq üçün Milli Konsensus Hökuməti əvəzinə qiyamçı Haftarı dəstəklədi. Macronun bütün fəaliyyətlərinə rəğmən Fransa Liviyada oyunu quran güc mərkəzi olmadı. Hətta Türkiyə, Rusiya, Birləşmiş Ərəb Əmirliyi kimi ölkələrin Liviyada Fransadan daha fəal olduğunu desək, yanılmarıq. Elə Suriya və Liviyadan sonra Dağlıq Qarabağ məsələsini də Macron üçün növbəti uğursuzluq kimi qiymətləndirmək olar. Fransanın səriştəsiz siyasəti Qafqazda biyabırçılığa və uğursuzluğa səbəb olub. Macron 2-ci Qarabağ müharibəsi zamanı beynəlxalq hüquq normalarının pozulmasına məhəl qoymayaraq, Azərbaycana qarşı bir tərəfli və qərəzli mövqe sərgilədi. Böyük Britaniya, Birləşmiş Ştatlar, İsrail bloku Fransaya növbəti zərbəni məhz İranda vurdu. Nüvə danışıqlarının ləğvi və İrana qarşı sanksiyalar Fransız şirkətlərinin 20 milyard avro itirməsinə səbəb oldu. Fransanın Afrikada da nüfuzu xeyli pisləşib. Bunu Afrikalı Fransız İnvestorlar Şurasının təşkil etdiyi Afrika Leads 2021 sorğusunun nəticələri sübut edir. Sorğu 12 Afrika ölkəsinin yüksək vəzifəli ictimai xadimləri ilə müsahibələrə əsaslanır və Fransanın Afrikadakı imicinin hər il zəiflədiyini göstərib. Macron illərdir Şimali Afrikanın digər ölkəsi Əlcəzairlə münasibətlərində problemlər yaşayır. Əlcəzair Fransaya qarşı Çinlə münasibətlərini gücləndirməyə davam edir.
Bir kəmər, bir yol layihəsində Çinlə əməkdaşlıq edən Əlcəzair ikitərəfli münasibətləri daha da inkişaf etdirməyi hədəfləyir. Əlcəzair Fransanın daxili işlərinə qarışmasını istəmir. Bundan əlavə, Əlcəzair hökuməti Makronun Əlcəzairlə bağlı sözlərinə və tənqidlərinə qəti şəkildə qarşı çıxır.